Hamıya salam, mən Mələk. Bugün sizlərə eltimli yeni bir görüşümüz olacaq və bir neçə aktivitetlər olacaq. Hansı ki, yeməkdir, alışverişdir və s. İstədim ki, bunları mən sizlər üçün paylaşım. İlk öncə, deməli, çantamı hazırlayıram. İstədim çantamı hazırladığım prosesi sizlərlə bölüşüm. Deməli, çantamı yəqin ki, əvvəlki videolarımdan tanıyırsınız. Pierre Cardin markasındadır. Həqiqətən çox bəyənərək, yəni çox ürəyim istədiyi kimi gəldi və çox bəyənərək almışam bunu. Yəni, hər bir detalı çox mükəmməldir. İçini də çox bəyənirəm. Yəni, bu hissələr əlavə bir cibi var. Nə isə uzatmadan gəlin çantamı yığaq və tez bir zamanda hazırlaşın. Mən artıq getməliyim. Deməli, ilk öncə cüzdanımı qoyuram. Hansı tədivariusdur. Bu ölçünü çox bəyənirəm. Plusdakı, belə deyim, bu rəngi ən sevdiyim rənglərdən biridir. Sonra isə ətrimi qoyuram. Geysdən belə bir ətrim var. Qoxusunu da çox bəyəndirəm. Bunu da qoyuq. Daha sonra isə dodaq karandaşlarımı qoyacağım. Hansı ki, biri Miss Taste-in 765 nömrəli ən məşhur dodaq qələmidir. Kənarlarını bundan keçirəm. Orta hissəsinə Shevin 008 nömrəli olan dodaq qələmi və Kiko-dan belə bir dodağım boyam var. Bunu çox bəyənirəm, çünki mat bitişli deyil, belə çox həfifdir, belə simlidir. Zodağa çox belə bir sanki həcm verir, həmçinin də ki, daha canlı göstərir. Bunları da əlavə edirik çantamıza. Daha sonra saçım birdən isti olsa yığmaq üçün belə bir rezin götürürəm. Nəyə görə bu tip rezinlərdən istifadə edirəm, onu da deyim. Çünki bunlar saçı çox yolmur. Həmçinin də ki, əgər saçınızı ukatka etmişsinizsə, ukatkanı dağıtmır. Ona görə bu rezinkalardan istifadə edirəm. Daha sonra isə zəqqızdan istifadə edirəm. Çox zaman bu tip zəqqızları alıram, daha çox əyverişdə olur. Həmçinin də qabı yaxşıdır ki, aslaranda çantada daha tez tapın deyəm. Və belə bir quru sabit götürdüm özümdən. Hər bir zaman çantamda olur. Və həmçə çantamda olan digər bir əşya, o da daraqdır. Daraq hər bir zaman özümdən götürürəm. Çünki saçıma hava, külək təmas etdiyi zaman saçlarım daha tez bir zamanda bir-birinə dolaşır. Məhz buna görə də mən daraqdan istifadə edirəm. Çantamda götürdüyüm məhsullarım bu qədərdir. Artıq mən uşaq hazırlaşıb, yola çıxa bilərəm. Belə, istədim bunu da sizlərlə bölüşüm. Artıq mən yola düşdüm və eğitimlə görüşmüşəm. Biz burada gedirik yemək yeməyə. İstədim həmin prosesləri də sizlərlə bölüşüm. Gün ümumiyyətdən dolu-dolu bir gün olacaq. Bol söhbətdir, həmçindəki yemək dolu. Biz ilk öncə qərar verdik ki, yemək yeyək, daha sonra isə alış-verişə gedək. Gəldiyimiz məkan gənclik ərazisində yerləşən Halil İbrahim sofrası idi. Türklərin bir məkanıdır. Dedik, gedək buranı da yoxlayaq. Menyunu sizə müəyyən bir hissəsini qismən də olsa çəkmişəm, bir qiymətlərlə tanış olasınız deyə. Ümumiyyətlə, bol çeşitliyidir və demək olar ki, həm türk təyamları, həmçindəki Azərbaycanın milli mətbəxinə məxsus olan təyamları var idi. Həmçində fast food sevənlər üçün də fast food. Daha artıq sifarişimizi vermişik. Bizim yeməklərimiz və bir sıra məzələrimiz də artıq gəlir. Biz ümumiyyətlə, çiğ köftəni hər ikimiz çox sevirik. Ona görə çiğ köftə də var idi. Onu deyim ki, çiğ köftəni bizə ikram etdilər və çox dadlı idi. Yəni, çox bəyəndi, acılığı falan hər bir şeyə çox gözəl və yerində idi. Burada həmin etabı sizlər üçün hazırlayıram. Mən ümumiyyətlə çiğ köftəni lavaşda deyil də, məhz kahıda daha çox sevirəm. Daha sonra isə mənə toyuq çöp şiş, həmçinin yanında salat, aşı var idi. Amma eltim isə lahmacun özünü üçün sifariş vermişdi. Və beləliklə, onların bizə gətirdiyi saatində dadına baxdım. Ona qeydim ki, kənəmin dadı biraz şirin idi. O da ona xüsusi bir zövq atmışdı. Biz ümumiyyətlə, hara gediriksə gedək, mütləq dərəcədə verilməliyik. Çünki hər ikimiz turşuları aşırı dərəcə çox bəyənirik. Onu qeydim ki, gavalı turşusunu aşırı dərəcə çox bəyəndim. İstər yumuşaqlığı, istər dadı olduqca mükəmməl idi. Daha sonra isə biz yeməyimizi yedik, çayımızı içdik. Daha sonra getdik bəzi məhsullarımızı almağa. Onu qeyd edim ki, mənim eltim müəyyən
bir əşyalar toxuyur, hansı ki uşaq yorğanları, daha sonra oyuncaqlar vesaire ve onu sap almaq lazım idi. Biz artık geldik bura, sapları seçdi Safiye ve biz burada başladık. Biz yeni mağazanı gezmeye, çok büyük ve iri bir mağazaydı. Çeşitler bol idi, onu qeyd edim ki, həm aksesuar çanta falan hazırlamaq istəyənlər üçün mıncıqdan tutmuş bütün aksesuarlarına qədər burada var idi. Maraqlı və bol söhbətli keçdi. Videonun sonunda aldıqlarımızı sizlərlə bölüşəcəm. İstədim ki, bunu da burada qeyd edeyim. Ümumiyyətlə, çox sevirəm söhbət etməyi, gəzməyi. Ümumiyyətlə, biz Safiyyə ilə oturanda həqiqətən vaxtın necə gəlib keçdiyini heç hiss etmirik. Bayağı bir saatlarla söhbət edirik, gəzirik. Sonra mütləq dərəcədə alış-veriş edirik. Günümüz hər bir zaman doya-doya keçir və bunu çox bəyənirik hər ikimiz də. Ümumiyyətlə, isə biraz mağazanı göstərdim. Artıq biz müəyyən saplarımızı da aldıq və artıq yollanırıq hər birimiz evimizə. Günümüz çox xoş keçdi. Axır ki evə gəldik və gün çox maraqlı keçmişdi. İstəyirəm ki aldığım bəzi məhsulları sizlərlə də bölüşüm. Deməli Garnier-in belə bir üzümə gelini almışam. Əvvəllər bundan çox istifadə edirdim. Sadəcə olaraq stoku tükənmişdi və biri də gəlmirdi. Görən kimi tam stoklu 3 ədədini aldım. Düzdür, siz bu videonu izləyəndə mən artıq bunların bir çoxunu istifadə etmiş olmuşam deyə mən artıq fikrimi bildirəm. Onu deyim ki, artıq bir flakonunu istifadə etmişəm, amma nəticə istədiyim kimi olmadı. Əvvəllər daha çox dərindən təmizləyirdi, həmçinin yanma hissi yox idi. Çox təəssüf ki, belə bir yanma hissi də oldu, həmçinin də ki, istədiyim nəticəni əldə edə bilmədim. Amma alıb stokladığım üçün maalesef buradadır. Daha sonra isə Evelyn'ın belə bir köpük üzümə gelini almışam. Bunu dəhşətlərcə çox bəyənirəm. Yağlı və qarışıq dəri tipinə məxsus olan xanımlar mütləq dərəcədə bu məhsulu məncə istifadə edin, çox razı qalacaqsınız. Çünki makyajı anında təmizləyir. Mən xoşuma gəlir üzümə ilk öncə gelinlə yuyub, daha sonra isə köpüklə yumağı. Elə onda daha dərinə təmizləmə olur sanki. Elə düşünürəm. Daha sonra isə bunu bir daha aldım. Böyle bir tahtadandı. Yani görünüşü gerçekten çok hoşuma geldi. Bu hisseleri de yaxşıdır. Yani saç diplerini sanki masaj edir. Sadece olarak bir beğenmediğim özelliği var ki, bura tüklər yığılan zaman mən bunları təmizləyə bilmirəm. Yəni gücü balayla yəni təmizlədim. Amma ki həqiqətən çox bəyəndim. Keyfiyyətli bir daraqdır. Bu arada bunun qiyməti 5 manatdır. Bunların qiyməti 6 manat idi. Bunun da qiyməti 9 manat idi. Daha sonra isə üz üçün belə bir kisə almışam. Yəni bunu siz üzdən makyajı çıxartdığınız zaman da istifadə edə bilərsiniz. Həmçinin də ki duş aldığınız zaman da açıq göstərim sizə. Uzun zamandır belə bir şey astarırdım. Dürüst trend yoldan sifariş verəcəkdim. Sadəcə olaraq mən sifariş vermək istədiklərim artıq tükənmişdi. Ona görə də Bakıda gördüyüm zaman dedim niyə də tapmışkən almayım. Bunu da aça bilsəm sizə göstərəcəm. Aha. Açdım. Baxın bu formadadır. Çox belə yumuşaqdır. Baxın bu hissəyə barmağınızın iki hissəsini keçirirsiniz belə və bu formada üzünüzü köpükləndirirsiniz və makyajınızı təmizləyirsiniz. Çox keyfiyyətlidir. Bu arada qiymətə çox münasib idi, 2 manat idi. Belə asılmaq üçün yeri də var. Bunun rəngini də çox bəyəndim, həm özünü də. Düz istifadə etməmişəm, amma əl vuranda yəni keyfiyyəti hiss olunur. Əgər bəyənməsəm, digər videolarda bu haqda məlumat paylaşacağam. Daha sonra isə mən Jeyvin karandaşları çox bəyənirəm. Əsasən də dodaq kənarımı çərçivələmək üçün mən hər zaman Jeyvin bu iki qələmindən istifadə edirəm. Deməli, Jeyv 636 nömrəli olan qələmi dodaq kənarlarıma çərçivə almaq üçün rəngini sizə belə göstərim. Əsl belə payız tonunda kariçnevi, daha doğrusu qəhvəyi rənglədim. Qiyməti də 1 manatdır. Daha sonra isə dodağımın kənar hissələrini, yəni bu sərt görüntünü aradan qaldırmaq üçün isə Jeyvin 008 nömrəli olan belə bir qələmindən istifadə edirəm. Bunun da qiyməti 1 manat 20 qəpikdir. Belə göstərim sizə də rəngini. Baxın, üstlərinin getdiyim zaman artıq belə bir ahəng yaranır və bunlar sanki bir-birini tarazlayır və mən bunu çox zaman fırça yardımı ilə də yayıram. Sadəcə olaraq sizlərə rəngini göstərmək üçün belə formada göstərdim. Aldıqlarım bu qədərdir. İstədim bunları da sizlərlə bölüşüm. Bu arada qeyd edim ki, hər birini
28 maydan əldə etmişəm. Bu yerləri isə Bravo supermarketlərdən əldə etmişdim. Belə. İzlədiyin üçün hər bir kəsə təşəkkür edirəm. Məni Instagram səhifəmdən də izləməyi unutmayın. Sizlər üçün bura keçiddə qoydum. Gələn görüşənə dək.